Xəbər verdiyimiz kimi Bakıda yerləşən Location gecə klubunda baş verən dəhşətli partlayışda 37 nəfər yaralanıb, 4 nəfər isə həyatını itirib. Vəfat edən şəxslərdən biri 21 yaşlı Ayxan Fətullazadə müalicə olunduğu özəl tibb müəssisəsində dünyasını dəyişib. Qafqaz Info Ayxanın təhsil aldığı universitetlə bağlı açıqlama yayıb. Belə ki, Ayxan Fətullazadə Azərbaycan Memarlıq və İnşaat Universitetinin 4-cü kurs tələbəsi olub. Ayxan sözü gedən gecə klubunda ofisiant kimi çalışırmış. Allah rəhmət eləsin. Məlumat üçün onu da qeyd edək ki, partlayışla bağlı artıq 3 nəfər müvafiq maddələrlə həbs olunub.